Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Öz dünyam vardı. Sevdiğim vardı. Sevdiğim vardı. Ana, ben şehit oldum. Yerim güzel. Peki ağlama canım, canım sevgilim, bağışla beni, seni koydum. Azərbaycan əsgəri, vətən əmanəti,
namaza dursun, xahiş edirəm. Allahumma salli ala Muhammedin ve ali Muhammed. استغفر الله الذي لا اله الا هو الحي القيوم اشتفى ديري الصلاه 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 خايش ديري biraz kenarda durum dafn merasimi yerine getirsin خايش ديري asker o can emaneti o demaneti asker vatan emaneti yurt emaneti asker o can emaneti o demaneti رب العالمين اللهم بلغ اوصل ثواب ما قرئ من القران الكريم لا سيما الانبياء والمرسلين والشهداء والصديقين والى روح المنبيين فبالفاتحه Hörmətli dəfn iştirakçılar, bu gün biz ikinci şəhidimizdir, vətənimizin ikinci yiğidlər övladını son mənzilə yola saldı. Gülşad, sənin yerin beşdir. Allah bir daha sənə qəni-qəni rəhmət eləsin. Sənin timsalında Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sən nə qədər Azərbaycan var, sən və şəhidlər daimi xalqın qəlbində əbədi yaşayasın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu bayrağa Gülşədin tabutu bükülmüşdür. Bu bayraqda onun qoxusu var, onun ətri var, onun ruhu var. Mən bu bayrağı təqdim edəcəm, yaşatmışız səni. Evin ən əziz yerinə qoyursan, onun iyini duymaq istəyəndə gedin öpün. İyi buradadır, ruh da buradadır. Allah rəhmət eləsin. Vətən sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin.